Məmməlilə lazer Heydər Əliyevin anadan olmasının 100-cü il dövrünə münasibətilə gömlük orqanlara xidmətə yeni qəbul olan əməkdaşların and içmə mərasimi keçirilib. Heydər Əliyev mərkəzinin qarşısında təşkil olunan təntənəli mərasimdə xidmətə yeni qəbul edilən 220 əməkdaş gömlük çanad içib. Ulu öndərə həsr olunan mərasim Moğam mərkəzində bədii səylə davam etdirilib. Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən film nümayiş olunub. Müsabiqələr üzrə qaliblər elan edilib.